Mingəçevirdə qəza olub. 33 yaşlı Həsən Hüseynovun idarə etdiyi KAMAZ markalı yük maşını 31 yaşlı Rövşən Səfərovun idarə etdiyi Mercedes markalı avtomobillə toqquşub. KAMAZ-ın idarə etmədən çıxıb və nəticədə yolun kənarı ilə hərəkətdə olan velosipedçi 30 yaşlı Elman Abdulovu vurub. Velosipedçi xəstəxanaya çatdırılsa da aldığı xəsarətlərdən orada dünyasını dəyişib. Faktla bağlı Mingəçevir şəhər polis idarəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.